Galanews.com saytı xəbər verir ki, dünyanı ağuşuna alan koronavirusun Katolik kilsəsinin lideri Papa II. Francis ilə eyni evdə qalan bir keşişdə təsbit edildiyi açıqlanıb. Çinin Wuhan şəhərində ortaya çıxan koronavirus bütün dünyada yayılmağa davam edir. Papa II. Francis əvvəllər koronavirus test etdirib və nəticə mənfi olub. Qeyd edək ki, Vatikanda 4 nəfərdə koronavirus aşkar edilib.